pervane uşağını erinin yanında koyur gedir. Hanım onu 2 ildə niyə axtarmayıb? Niyə xoş tələb eləmir? Nə bilirsən, səni kimi bağlı şəhər tələb eləmir? Məni qoyardın sən uşağa mən baxam. Məni uşağa uzaqdan belə yaxın qoymurdun sənsən. Cibinə pul qoydum, dedim ged uşağının dalı ilə. Getdi, dedi ki, dedim nə qardın? Dedi elə sol kəndə girdim, stayankada özü ilə qabaqlaşdım. Onun üzündə lezva izinə baxın. Ər onun üzünü lezva ilə orada sual verin ki, dünən niyə gəlməmişdi? Uşaq hardaydı? Dünən xəstəydim. Çox böyük. Xoşqədəm xanım yalan deyir. Uşağı onların qaçırtmaq fikri var. Mən evimə apardım bir gecə. Yaxşı eləyibsən. Dedim yeganə. Evindən deyindim. Sənin evindən xəstəlik tapdım. Hansı şəraitdə sən? Qulaq as, əcəb elədin. Hər şeydən deyə bilərsən. Yeganə xanım, siz indi uşaqla əlaqəni istəyirsiniz, yoxsa onun evini təmizləyin? 7 dəqiqədə bitdi çökürsə. Siz bu uşaqla bağlı nə bilirsiniz, onu danışın. O uşaq, o uşaq keçəydə olub, getdimdə olub. O uşaq nə olmurdu? Uşaq deməli internat məktəbində oxuyub. Bəli. Yəni deyirsiniz Yeganə xanım yalan danışır indi hamısı. Yalan danışır. Bax o barədə yalan danışır. Yəni səmimi deyil də, deyirsiniz ki, o uşaq anasına verilməlidir, hə? Verin, anasına verin. Vallah düz deyirəm. Pulunuzu, mülkünüzü, bir-birinizə qarşı münasibətlərinizi qoyun kənara. Nə sən uşaq itir, nə o itirsin. İkiniz bir yerdə böyüdün. Yaxşı, demirsən ki, onun evi antisanitariyadır, sənin evin təmizdir, qoy gəlsin orada. İcazə verirsən, verməyəcəksən. Deyirəm yeganə, özümlə gətirəcəm, qalsın həftələrdən səndə. Yəni ayırmırsan uşağı? Vallah ayırmıram, mən sırf onu ayırmaq deyil. Rəşid mənim, ayırmıram. Uşaq mənim yanımda qalsın, anası gəlsin, geçsin, görsün. Ürək istədiyi var. Salam, salam, bacım, salam. Zəhmət olmasa özünüzü təqdim edin. Musayev Qaryağdı. Siz burada nə ilə bağlı zəng eləmisiniz Qaryağdı bəy? Orada Xoşqədəm xanım, o Elgün var ya Musayev. Bəli, bəli. Pərvanə xanımın həyat yoldaşı. Ay, sağ ol. O, bax, o ora nə gedib, öz uşağından xəbəri var. O gedib, iki uşağı burada qoyub, gedib Pərvanə dalına düşürüm o. Elgünün başqa uşaqları var. Xahiş edirəm. Bəli, özdə. Xanım, özdə xalası qız ilə evli olub, o mənim başımı oynatır, məni əsəbi xəstəliyinə salıblar, iki dəfə ürəkdən əməliyyat olmuşam. Uşaqlar hardadır indi? Bəzdədə rayonda. Siz deyirsiniz ki, Elgün öz uşaqlarına baxmır? Ondan sual verin görüm, bir manat aliment verib, neçə illərdədir ayrılıb, qoyub qaçıb. Tünzələ, mən işləyirəm, onlar 3 aydan bir, 4 aydan bir gedərəm Şəmkirə, uşağı aparım 2 gün. Bir gün mənlə qalsın, dedin, yox, gəl o evə, mən sənə inanmıram. Gəl də, gəl o evə. Yox, orada qoymayasınız, yeganə, ay anam bacım.